Hoş gördük sizləri YouTube izləyicilərim. Sizə Şuvalan Ayaq yolunda 3 sotda 2 mərtəbə 170 kvadratlıq bağ evini təqdim edirəm. 310 min manat. Gəl bir dənə ətraflı bu gördüyün yaşıllıq zonasıdır. Palmanın dörd bir tərəfdən bağlanılıb ki, külək yıxmasın yerə. Bu hissədə filtrli hovuzumuzdur. Şəlaləsi, manqal olan zona. Soğan vardı, əlavə ehtiyat soğan vardı. Oykası falan hamısı. Burada mətbəxə giriş var. Gedək evin qarşı tərəfindən. Bir də oradan ətraflı evin qarşısını götür oradan. Qoy buranda tam rahat şəkildə görsünlər. Ya Allah. Gəl aynı zat, gəl. Salon gördüyünüz kimi birbaşa hovuz olan zonaya da çıxış var. Salonun baş tərəfində bu hissədə güzgü beləsinə bura işıqlarına işıqlandırılır. Bu hissədə ümumi hamam otağıdır. Bəli, mətbəxi də götür zəhmət olmasa. Mətbəxdən də birbaşa manqal olan zonaya çıxış var. Və pilləkənlə gəlin icad yuxarı. İkinci mərtəbədə. Dizayn olaraq biraz maraqlıdır, həm də biraz uyutludur. Pilləkəndən çıxdın, təsəvvürlə belə bir güzgü. Keç orada yataq otaqlarını çək. Birbaşa yataq otağından dəniz mənzərəsi. Hamamını çəkdin. Buradan da bax, birbaşa dəniz oradan görürsən. Bir dənə zoom eləyək sənin üçün. Hoppa. İkinci yataq buradadır. Və bu da üçüncü uşaq yataq otağı. 3 sot, 170 kvadrat, 210 min manat, 310 min manat. Sənədlərdə qaydasındadır, yəni kupçat.